Bir zəngimiz var. Kimdir bu zəng bizə zəng eləyən? Mənə zəhmət olmasa söyləyin. Alo? Alo? Kimdir Fərqanə xanım ümumiyyətlə? Kim? Sizi sevmeyen? Evet. Ve onun bu aktarışla ne alakası var? Hiçbir alakası yok. Sadece ne koşulur başkasına. Bir koşulsun. Sizle düşmendi. Evet. Mikrofonu götürün zahmet olmasa. Sizle bir problemi olan bir hanımdır. Var burada, var burada. Gel. Aha. Bu meseleye aidiyeti var mı? Yani bu aktarışla bağlı alakası var mı? Hayır, hayır yok. Yani ben böyle düşünürüm. De olabilir, olabilir. Belki aktarışla bağlı nesep. Yox, o axtarışa heç bir dəxiləcək. Anla ilə axtarışla bağlı faktları deyir, bilirəm, demək istəyirəm bəzi faktları. Belki hansısa bir informasiyası var. Ola bilər mi Rafiq bəy? Biz alo deyək mi məncə? Əlbəttə, vətəndaşdır. Bəlkə, bəlkə bir fikir lazım var. Olan bir hansısa bir informasiyanı verə bilər bizə. O şəxsi münasibətlərin bəlkə bu radiyatı yoxdur, hansısa bir informasiya verir. Yəni şəxsi münasibətləri yox, mən lütfən şəxsi münasibətləri qoyaq, hə, kənara qoyaq. Anan, alo. Alo. Salam. Bəli. Salam. Siz canlı efirdəsiniz, Fərqanə xanımdır. Bəli, bəli. Fərqanə xanım, Annanın itkisi ilə bağlı, Zümrüd xanımın itkisi ilə bağlı müəyyən faktları bilirəm demişsiniz. Nə faktlardır? Anladır. Orada Rafiq müəllim dünən nə danışdı? Əvvəlcə salamlayıram hər kəsi, bütün orada oturanları. Dünənlər mən verilişi izlədim. Rafiq müəllim nə deyir, düz deyir. Bütün Annanın anası itkisi barədə Ruhiyyə xanım hər şeyi bilir. Çox sağ olun. Rafiq müəllim, sizə təşəkkür edirəm. Nə deyirsiniz? Fərqanə xanım, mən özür istəyirəm. Öncə onlar özünüzü təqdim eləyəsiniz. Kimsiniz, nəçisiniz, harada çalışırsınız, zəhmət olmasa. Zahir bəy, mən 2 aydır sizə zəng eləyirəm, qoşula bilmirəm. Mən operativ xəbərlərin təsdiqçi direktoruyam, jurnalistəm. Anan ilk dəfə çəkilişinə mən getmişəm Ruhiyyə xanımla və ondan sonra Ruhiyyə xanım Anadan əl çəkmir. Mən üzr istəyirəm, Fərqanə xanım. Mən anıma görə tanımışam. Mən səni tanımırdım. Valla bir itən anamın canı. Bəs bayaq dediniz heç tanımıram o xanımı. Biraz öncə dediniz mən tanımıram. Bu xanım Anna məhkəməsində də mən getmişəm. Bilmirdim o qoşular. O qoşulmağı lütfən gəlin fikri yayındırmayaq. Mən xahiş edirəm. Gəlin. Yəni burada deyiləcək hər hansı bir informasiya sırf Annanın anası ilə bağlı. Siz söylədiniz ki, Fərqanə xanım, söylədiniz ki, Rafiq bəy nə deyirsə düz deyir. Bəli. Ruhiyyə xanımla bağlı bəli. Ki, Ruhiyyə xanım, nəyi düz deyir? Məsələn, siz bu detal, Rafiq bəy bu ailəni və bu məsələləri tam yaxından tanımayan adamdır, bilmir. Və siz onun dediyini düz olduğunu təsdiqləyirsinizsə, deməli siz xırdalıqları bilirsiniz. Əgər xırdalığı bilirsinizsə, o zaman biz onu sizdən eşitmək istəyirik ki, nələri bilirsiniz ki, Rafiq bəyin düz olduğunu təsdiqləyirsiniz. Aha, məndə canlı yayımlar var, şəkillər var, ilk dəfə ora gedəndə. Bax, bu Annanın anası içərdən qoymadılar biz gedib onu çəkək. Bələdiyyənin sədri gəldi ora. Qoymamamın səbəbi də odur ki, mamanı saxlayabilir. Hayır, şeyirəm, imkan verin. Siz dünən də hücum elədiniz, bax, bu gün də hücum eləyirsiniz. Xahiş eləyirəm. Qoyun görək nə deyir xanım, nəyi deyir? Beş dəxli var. Deyim, maraqlı şəkillər var, faklar var. Zahir müəllim, maraqlıdır ki, bu ailə onu topulmaqını istəmir. Bax, biz burada niyə səs göy yaradıb qoymuruq ki, adamın nəsə demək istəyir. Elin gözü biliriz ki, tamam, görək nə deyir. Səhv deyəcək, deyəcək ki, xanım, bax, bu absurddur. Zahir bəy, biz ora gedəndə anana nasıl çəkdik? Necə müdaxilə edəm? Bizə onunla görüşməyə qoymadılar. Buyurun, sizdən nə materiallar var? Deyirsiniz ki, məndə materiallar var, canlı yayımlar var. Nəyin canlı yayımları var? İlk dəfə bizim ora getməyimiz, çəkilişlərimiz, yardımlar gəlməyimiz. Anna qucağımızda biz orada kapital banka aparmağımız, Annanı həkimə aparmağımız, Ruhiyyənin orada xeyri olmasa, Ruhiyyə bir addım Annaya yaxınlaşmaq. Olar. Necə? Ruhiyyənin Annadan xeyri olmasa, Ruhiyyə bir addım Annaya yaxınlaşmaq. Tamam, anladım. O zaman siz niyə yaxınlaşmışdınız Ruhiyyə ilə bərabər Annaya? Hə, onu mən bilmirdim. Biz bir qrup, Restevin saytının rəhbəri, biz hamımız bir dənə qazil raf tutduq. Biz getdik Anna gilə, çəkilişə. Çünki bizdən öncə çəkiliş olmuşdu Annanın. Bu itkinlikdən söhbət gedir, itkin vaxtından söhbət gedir anasının? Yox, itkin vaxtından yox. Annanın ilk çəkilişlərindən gedir. İlk çəkilişlərindən. Ondan sonra Ruhiyyə xanım neçə vaxtda Annanı ora-bura aparır, xeyrin də götürür. Rafiq müəllim düz deyir. Nə oldu o qədər kətdə, o qədər xəstələr qaldı Ruhiyyə? Evlə qazilər qaldı. Heç birisinə getmədin. Gecə bizə zəng gəldi. Biz bir gecə Göyçayda qaldıq çəkilişə gedəndə.
bir şehit anası var, hamı tanıyır onu. Xahiş elədi ki, oradan şehit ailesi var. Xahiş eləm, gedin ona deyin. Anne yeterince produktlar gəlir. Ondan sonra paltar yuyan maşınlar gəlir. Hamısını oradan gizləri vaparı satırlar. Mən xahiş eləyirəm. Mən bir saniye olar. Bəli. Biraz həyəcanlıyam, üzüldü bilin Zahur bəy. Mən verişə gələ bilməz. Bu verib söyləyirəm sən elə mənim. Ayıb olsun birincisi. Biz məncə biz mahiyyətdən uzaqlaşırıq. İtki ilə bağlı. Məncə biz mən xahiş edirəm. İtki ilə bağlı Rafi müəllim. Buyurun. Sən başqa jurnalistləri gətir fərdə. İtki ilə bağlı. Onlar hamısı bilirlər ki, arvad hardadır. Mən sizə görə işimi qoşmuram bura. O deyirdi ki, Anna'nın deyir ki, anasının bilir itkisi ilə bağlı məndə faktlar var. Dediyinə görə adam efirə qoşulubdur. Faktlar var, əlində zəhmət olmasa, deyin görək siz nəyə deyirsiniz. Zahur bəy, onlar bilirlər ki, arvad hardadır. Hara gedib, nəyə gedib, kim ötürüb onu. Onlar özləri açıqlama, Ruhiyyə xanım açıqlama verə bilər orada. Bunlar gizlədirlər. Rafi müəllim düz deyir, onlar bilirlər. Arvad hardadır? Qadın, xarici ölkə. Siz onu deməklə, mənə elə gəlir ki, baxın, gəlin biraz məsələyə obyektiv yanaşaq. Demək, siz deyirsiniz ki, Ruhiyyə bilir ki, o hardadır. Siz də bilirsinizmi ki, Ruhiyyənin bildiyi yer haradır? Ruhiyyə o ailə ilə hər gün əlaqəsi. Tamam, onu bilirəm, mən də bilirəm. Mənə də maraqlıdır, mənə də qəribə gəlir ki, Ruhiyyə niyə hər gün bu ailə ilə bərabərdir. Mən də sizin kimi düşünürəm deyək ki, lap belə başa düşdük. Tamam mı? Ruhiyyə hardan bilir ki, o Anna'nın anası hardadır? Bunu deyə bilərsiniz mi zəhmət olmasa? Onu deyə bilərəm ki, biz ora gedəndə Anna'nın anası bayraq qoymadılar çıxmağa ki, arvad xəstədir, ruhu xəstədir, sizi görək. Bu nə zaman olmuşdu? Lütfən, bunu söyləyəm. Bir il olar. Bir il bundan qabaq. Bəli. Söhbət 60 gün bundan qabaqdan gedir. Söhbət 60 gün bundan qabaqdan gedir. Yəni siz düşünürsünüz ki, onlar niyə imkan vermədilər Anna'nın anasının ortaya çıxmasına? Sizcə nəyə görə imkan verməsinlər ki buna? Özləri bilir nəyə, Zahur bəy. Özləri nəyi bilirlər? Ruhiyyə bilir. Yəni siz nə isə bilirsiniz. Yəni belə deyək də Fərqanə xanım, bu qadınlar ikisi də burada oturub bizi aldadırlar və danışmırlar bu barədə. Bəli, susub oturublar. Siz deyin bizə zəhmət olmasa lütfən. Niyə gizlədiblər və gizlətməklərinin səbəbləri nədir, maraqları nədir? Gizlətməklərinin səbəbi odur ki, arvad onlara ağırlıq edirdi. Ay pul gətirirdi, dilənirdi, arvad onlara ağırlıq edirdi. O hali arvad ağırlıq edirdi. Biz ora gedəndə Novruz anası ilə illərdir danışmırdı, təzə barışmışdı.